Rusiya və Türkiyə Fələstin-İsrail münaqişəsinin sülh yolu ilə həllinə dair beynəlxalq koalisiyanın əsasını qoyur. Gələcəkdə bu koalisiyaya Səudiyyə Ərəbistanı, Birləşmiş Ərəb Əmirlikləri, Misir və hətta Çin və Hindistan da qoşula bilər. Bu fikirləri Rusiyalı politoloq Sergey Markov deyib. Bildirib ki, Rusiya və Türkiyənin bu münaqişənin həllinə dair bir neçə ümumi tezisləri var. Birincisi ondan ibarətdir ki, münaqişənin təməl səbəbi olan Fələstin dövlətinin yaradılması ilə bağlı problem həll edilməlidir. Главный виновник - это США, которые создали современный мир и которые не только. Но əsas səbəbcarı Amerika Birləşmiş Ştatlarıdır. Hansı ki, müasir dünya yaradaraq Fələstin-İsrail münaqişəsinin həllinə imkan verir. Bundan əlavə, Həmasın tətbiq etdiyi terror metodlarından istifadə tamamilə qəbul edilməzdir. Eyni zamanda, İsrailin Qəzza zolağını kütləvi bombardman etməsi də yol verilməzdir. İsrail, əgər təyin olunmuş massiv bombardmanlar yaşayış kvartallarına, Qəzza sektora gəlsə oşa nədopusitime. Ekspert bildirir ki, tərəflər artıq danışıqlar masasına gəlməlidir, lakin İsrail Həmasdan tam qisas almamış, bu mümkün olmayacaq. Çünki Həmasın hücumu nəticəsində 1200-dən çox İsrailili həyatını itirib. Bu isə 1967-ci il müharibəsindən də çox itkidir. O zaman isə 800 İsrailili öldürülmüşdü. Müharibənin davam etməsi isə yeni itkilər deməkdir. Sülhün gecikməsi isə müharibənin genişlənməsi ilə nəticələnə bilər. Əgər sülh olmazsa, yüksək ehtimalla Həzbolahın və sonra İranın cəlb edilməsi başlayacaq. Sülh olmasa, böyük ehtimalla əvvəlcə Hizbullah qruplaşması, daha sonra İranı da münaqişəyə cəlb edəcək. Ola bilsin ki, hətta İranla İsrail arasında müharibə də baş versin. Hətta İsrailin nüvə silahından istifadə etməsi də gözləniləndir. Yeri gəlmişkən Türkiyə Fələstinlə normal münasibətlərə sahib az sayda dövlətlərdən biridir. Fələstin hökumət nümayəndələri dəfələrlə Türkiyədə səfərdə olub. Bu vəla yanaşı Türkiyənin İsrail ilə münasibətləri son 1 ildə normallaşmaya doğru gedir. Buna misal olaraq qarşılıqlı səfərləri və görüşləri göstərməyə yol. Ekspert bildirir ki, Türkiyənin Fələstin dövlətinin yaradılması ideyası əslində yeni ideya deyil. Əslində 1948-ci ildə BMT-nin verilmiş bir, bir qərarı olub. Yəni Fələstin torpaqlarında iki dövlətin, Yəhudilər və Ərəblərin dövlətlərinin yaranması ilə bağlı qərar verib və Yəhudilər o zaman İsrail dövlətini qurublar və onu da inkişaf etdirib, bu günə gətirib çatdırıblar. Və hazırda bu ərazilərdə qeyd etdiyimiz kimi Fələstin müxtəriyatı fəaliyyət göstərir. Əslində proseslə dinc istiqamətdə davam etsə idi İsrail ilə Paləstin Muxtariyyəti arasında da dialoq əslində davamlıdır. Onlar elə öz dövlətlərini qurma mərhələsində keçid edə bilərdilər. Sadəcə olaraq Həmasın son bu törətdiyi terror aktları və mülki insanlara qarşı törədilən bu amansız qaddarlığ bütün proseslərə ciddi şəkildə təsir etdi və mən düşünürəm ki, bu prosesin sonu Həmas təşkilatının tamamilə yox edilməsi ilə nəsilə nəticələnə biləcək bir əməliyyatın aparılmasına şərait yaratdı. Ekspertlər hesab edir ki, münaqişənin sonu Həmas hərəkətinin tamamilə məhv edilməsi ilə nəticələnə bilər. Bu hərəkətin sıradan çıxarılması isə bölgədə İsrail ilə bir sıra ərəb dövlətləri arasında iri kommunikasiya layihələrinin həyata keçirilməsinə imkan verəcək.